Elə bilirsən, mən elə bir adamam. Dayının qaqları olub, ey. Yoldur da, gəl sənə bir əhvalat danışım. Təxminən 4-5 ay bundan əvvəl olardı. Müasir ölkəmizin tarixində özünü belə buraxan olmamışdı. Söhbət Milli Məclisin bu çağırışından gedir. Bəli, cəmi bir neçə dəqiqə bundan qabaq parlamentdə verilən qərarın nəticəsi kimi bütün millət vəkilləri bu statusundan məhrum olur. Parlamentin yeni heyəti isə növbədən kənar parlament seçkilərindən sonra bəlli olacaq. Mən başa düşə bilmirəm bu nə işdir. Mən heç kədə heç də deməmişəm. Mən yazıq ağzımı belə açmamışam burada. Mənim üçün fərqi yoxdur. Mən namizədliyimi yenidən verəcəyəm. Əminəm ki, seçiləcəyəm. Xalqıma, vətənimə, mən xidmət eləməyə gücüm də, enerjim də var. 73 yaş nə yaşdır ki? Moskvanın 750 yaşı var. Vallahi heç bilmədim ki, vaxt nə tez gəlib keçdi. Nənəm demiş, nə yatdıq ki, nə də yuxu görək. Düz demirəm. Təşəkkür edirəm. Mən də elə deputat həmkarlarımın dediyini deyirəm. Biz gərək əziz seçicilərimizin etimadını doğruldaq. Növbəti 5 ildə əvvəlkindən daha çox gecə gündüz xalqımıza xidmət edək. Bəli. Aya, nə 5 il? Milli Məclisi buraxıblar, yatmısan fil burağında. Nə buraxıblar, fil buraxıblar? Hara buraxıblar? Özün kömək ol mənə. Darıxma görək. Bu da buraxmır məni. Deputatı Cəfər də getdi. Oh. 25 ilin deputatı Mamet də belə getdi. Ay dünya. Otuz il idi Həmdullah deyirdi, məni heç kəs tərpədə bilməz. Bu da belə getdi. Hə, bu da axırı. Yox, heç yana getməyəcəm. 25 ildir mən burada can qoymuşam. Məni burdan heç kim çağırda bilməz. Burada qalmaq xatalıdır. Dədə.
Adəmin görə haqqı xatalıdır. Hə, burada yollarımız ayrılır. İndi fikriniz nədir? Gedib biraz sağlamlığımı əl gəzdirəcəm. Qabaqdan da seçkilər gəlir. Görən bu dəfə bəxtimə kim düşəcək? Çətin bundan sonra sənin sağlamlığın düzələr. Bu necə olur, ey? Biz sizinlə neçə kilometr dalqabaq yol getmişik? Hə, mən həmişə arxada oturmuşam. Dalqabaq da yoxdur. 500-dən çox radarda şəkillərimiz var, ey. Hə, bax onları mənə də göndərərsən. Yaxşı günlərimizin yadigarı kimi. Ağlama, məni də körətmə qızın yanında. Hər şey yaxşı olacaq. Sizə görə ağlamıram, öz günümü ağlayıram. Nəysə, mən də gedim, şaşqı ilə başımı qatım. Hə, sən həmişə domino oynayardın. Nə oldu indi, keçdin şaşqıya? Şeylə yox, taksavatlıq eləyəcəm. Hə, bunu mənə nə verdin, qoy maşına da bunları. Sağ olun. Yeter kodlanır ya bu. Mənə əl yerləyirik. Yerləyin, yerləyin. Hə, eyb yoxdur. Su gələn arxa bir də gələr. Ey, hay dünya. Bəli. Bəlim şirin, dilim acı. Ətəm, girov qoyduğun mandatın da daha yoxdur. Nə fikirləşirsən, hə? Nə vaxt qeytərsən pulumu? Əki, mandat yoxdur, bizim sözümüz var da, mən sənə söz vermişəm. Deyirəm ki, qaytaracaq, narahat olma. Seçicilərin səndən xeyir görmədi. İndi mən görürsən, hə? Sən o noxtalayaram səni. Bulasan çatdırırsan. Əki, ayıbdır, biz çörək yemişik, ona danışıqdır, danışırsan. Dedim ki, qaytaracaq da, narahat olma. Qoy, bu dəfə də seçiliyim. Gör, mən bu 5 illikdə, bu 5 ildə nələr... Bir dəqiqə saxla. Mənə platforma bu danışmıyor. Pulu hasan çatdırırsan, onun dükünə. Dedim, məni sıxma da, vaxtın deyə bilmərəm, amma qaytaracam da sənə. Kişi kimi söz verirəm sənə. Sənə 3 gün vaxt verirəm. Duxum var indi, çatdırma. Belə yerdə deyiblər, ey, əri döymüş arvadı it də tutdu bir yandan. Hər şey elə bil mənə qarşı çevrilib. Deyir maşın cərmə meydançasına getməlidir, ax saqqal. Nə oldu, 20 illik cərməniz elə bugünə qalmışdı. 20 illik ara baxırdınız, hə? Cərməliyəydiniz də, saxlayıydınız də, indi mən də yolun ortasında piyada qalmayaydım.
yaxşı, narahat olma, bir şey fikir aşağı yiyin. Ah, o niye öldü? Uşağın yetim qaldı arvadın dedi oğul. Ben ölməmişəm, heç seçilməmişəm sadəcə olaraq. Sən ölməmişsən zat o Alibek ölüm. Alibek kimdir? Yılmaz'ın oğlu Alibek. Yılmaz olsun. Neslində Alibek var, Yılmaz var sənin. Yoxsa Türkiyədə futbolçulara nəsə olur? Ya, serialdan danışıram. Ah, sən niyə öldün ay Alibek? Dənizlərdə qərq oldun, meydin də tapılmadı. Türkiyədən başqa ayrı ölkələrdə var, ey dünyada. Arada bir öz kanallarımıza da bax gör, nə var, nə yox. Öz kanallarımızda, Milli Məclisdən başqa nə göstər? Gözün aydın. Day bundan sonra göstermeyecekler. Gösterecekleri mensiz. Ne oldu, kadra düşmem sen? Hemşe deyirəm de Siyavuşun yanında otur. Ora hemşe kadırda da, efirde de. Hemşe kadır söhbəti deyil. Aa, yatmıştın. Montaj eləyiblər. Yatma da, ne kadar demek olar sana. Yatma. Hemşe yatma deyəndə ki orada hamı yatır. Mən de yatmıştım da yatan tevbəni döndüm ki. Neçə gündür dedem yuxuda görürəm. Sənə demirdim ki, deyəsən düşər düşməz olar. Mən də gecələr cəməlli yatmıram kişini görəndə. Elə getdim çatdım ora, dedim bir gözümün acısını alım. Hə, elə sən demə, elə o dəqiqədə çəkiblər. Mən Mamedin zibilinə düşdüm. Həkimlər də deyir ki, sutkada 10 saat yatın, həm sağlam olun, həm də cavan qalın. Həkim, mənim vaxtım var sutkada 10 saat yatan. Deputat həmkarlar, mən bəzi millət vəkillərinin iclas zamanı zalda yatmasının əleyhinəyəm. Həndi gedə evində yat, nə qədər yatırsan. Qərarı da orada çıxart, qanunu da orada çıxart, müzakirəni də orada elə səsi də orada ver. Yoldaşlar, zəhmət olmasa baxın görün bu qarışıq mənə nətər yaraşır, təzə veriblər hədiyədir. Axşam toya taxmaq istəyirəm. Hə, təxəssüsün. Ay, bıçıq! Oradan çay gətir, həm təhir yoxdur, həm də bir astır əmbəsi. Deyirəm, bəlkə müzakirələri saxlayaq, elə səsə qoyaq. Duraq, gedəsi yerlərimiz var hamımızın. Matəm, nə olub? Mən də deyirəm, görüm, nə olacaq da bundan sonra axırımız. Nə rahat olma, Burak. Həki, buraqdılar da, buraqdılar, pis günə qaldıq. Burak, gəlim, əli. Nədir o, əli, bəkin, qısası nə olacaq? Hə, bizim axımız nə olacaq bilmirəm də. Papulyar. Hə, işik, gəl, gəl, bala, gəl, atanı qucaqla. Hə, yaxşı, yaxşı. Ağlama, sən acı saxlamaram. Onun üçün ağlamıram, ey. Həyatımda birisi səhvəydim, mənə belə yaxşı qucağını dinləyirdim. Hə, valla, bundan sonra vaxtım çox olacaq, səni çox qucaqlayacaq. Gəl, gəl, bir qucaqlayayım səni. Sən, papulyam. Yesik. Doğrudan, axırıncı dəfə, valla, mən səni nə vaxt belə qucaqlamışam? Aha, iPhone 4-ün vaxtında, papulyam. Hə, iPhone 4-ün vaxtında, aradan gör, neçə illər keçir. Sümbülə, pullar haradadır? Sümbülə, sümbülə, yerin pullar haradadır? Ahətəm, sənə şad xəbərim var. Nətər? Qəddafi bütün var dövlətini vəsiyyət elib mənə. Son arzusu belə olub. Nətər? Ayşə öz dedi. Ayşə kimdir? Yerin pullar haradadır? Qəddafinin qızı. Pullar da göndərdim Ayşəyə. Deyəsən, mən dəli olurum, sümbülə. O günləri mimeylimə məktub gəlib. Nəyinə? Mimeylimə. Ayşə deyir ki, sümbülə. Atam son nəfəsində sənə adı o çəkib, sən arzulayıb və bütün var dövlətini sənə vəsiyyət edir. Videosu da var. İlk işimiz İsveçə bankında hesab açmaqdır. Ona görə də bütün seyfdəki pulları göndərdim Ayşəyə. Sümbülə, Sümbülə, səni körüyən elə bu seriallardır. Aypek belə gəldi. Aypekdən işin olmasın. Ölənin gördə soymazlar. Sümbülə, sən bilirdin ki, o pullar sənin deyil, Reşmənin də deyil, o pullar Səlimin idi. Mən ona nə deyəcəm? Ay Hətəm. Ürəyi buz kimi saxla. Biz cəqpə tutmuşuq. Qətər. Qəddafinin pullarını əlimizə alan kimi, sənin üçün istəsin, 2 dənə milli məclis açarıq. Müşuqabadda 2 hektar torpaq sahəsi alırıq, pavilyon tikirik. Kim istəyirsən çağırırsan ora, kimə də istəyirsən səs verirsən. Havası çox yaxşı kişilərə, çox yaxşı təsir göstərir. Keç o tərəfə gidiyor, baxdım. Daha doğrusu serialıma. Salam. Salam. Bu nədir? Sizə sifariş var. Mən heç nə sifariş eləməmişəm.
Sarışçı başkası. Ha, evine bakırsın, çıkarı görür. Sarışçı başkası. Ha. Siz göndermişsiniz. Ha, çok sağ olun, çok sağ olun. Mene bak hala, atan balığı. Esas odur ki sen bu bağlamanın mənasını başa düştün. Başa düştün deyende ki, ha, ne bileyim vallahi. Mənası odur ki, benim borclarımı qaytarmasan, seni balıqlara gem göndereceğim. Atan benim, kurban olun. Tutar beni, atan benim. Yalvarırım. Kim idi? O nedir? Balık gönderipler. Getir. Demek bunlar benim ayağıma beton salıp dənizə atacaqlar. Balıqlara yem eləmək istəyirlər məni. Populya. Məncə beton çox gec quruyur. Onun ən yaxşı variantı daşla zəncirdir. Yəqin elə edəcəklər. Ata, naçarab göndərməyib lə? Deyirəm mən gedim bir obyektlərə baş çəkim, siz də nuş eləyin. Ama senin maşını götüreceğim. Papulya, bəs dənizə gedəsi olmadı o? Yox. Su soyuqdur hələ. Yaxşı gözümə qara gün ağlamışam. Bu obyektlər olmasaydı acından ölərdim. Ay mənim, bizdə heç vaxt zəhərlənmə olmuyor. Hamı bizdə razı gedir. Bütün müştərilər həmişə gəlirlər bizim obyektə. Heç vaxt belə şey ola bilməz. Valla bizdə heç vaxt belə şey olmuyor. Ola da bilməz axı. Salam. Nə olub burada? Bunlar kimdir? Ay məlum, deyirlər obyektə araqda zəhərlənmə olub. Heç vaxt ola bilməz. Sənə çal vermişsən? Yox, valla sənə verməmişəm. Hansı araqdır? Deyə bu araqdır. Siz görün. İçə vurun. Baxın, baxın, siz de baxın. İç, iç. Ay müəllim, keçən səfər gələndə məni içirdirdiniz. Bir gözüm kör oldu. İç deme. Çay başına görüm. Baxın, siz de baxın. Ay sabah, gördünüz? Mənim obyektimdə heç vaxt zəhərlənmə söhbəti ola bilməz. Bar əldən çıxdı. Ümid qaldı masaj salonuna. Eyb yoxdur. Masajda da babat pul var. Ərəblərin canı sağ olsun. Ha kız, nə olub burada? Miqrasiyadan gəliblər. Yox, nə miqrasiya? Səhiyyədəndir. Müşərilərdən kimsə şikayət eləyib, deyib çinlilərdən kimsə askırıb. Həpçik! Hədi sən də ağzına bir şey tut. Hə, tutmuşam da. Həpçik! Gör nə qədər pak deputat olmuşam ki, cəmi iki obyektim var. Öz səhvimdir. Yaxşılığımın əziyyətini çəkirəm. Üç öpüb bir dişləməyə gəldim. Üç öpüb bir dişləmək qaldı zirək geyindiyin vaxtlarda, İgid. Zirəksiz nəinki üç öpmək, heç bir baxmaq da olmaz. Mən elə bilirdim, sən bu yola düşməyəcəksən. Amma sən anlamadın ki,
Bir gün mandatla yaşamaq, 40 il namizət kimi yaşamaqdan yaxşıdır. Lazım gəlsə mən dağlara qalxıb seçicilərimi yenə də qazanaram. Git, get. Nə vaxt ki döyüşdə qalib gələrsən, sonra bura gələrsən. Şəhərdə də ehtiyatlı ol. Ərəblərin hücumuna məruz qalarsan. Ərəblər mənə bir şey eləyə bilməz. Onların karvanları mənim obyektlərimdə çox basılıb. Amma sən bundan sonra bir də mənə xudavənd demə. Getməmiş mənə bir söz de. Vəsf elə məni, şair. Vəsfin vaxtı deyil, afət. Borçlarım getdikcə artır. Amma onu bil ki, mən bu səməni kimi biçilsəm də, yumurta kimi soyulsam da, xiyar kimi doğransam da, sənə dönüş çıxmaram. Get. Getdim. Get. Getdim. Şəngülüm. Şəngülüm. Azad görün kapını. Azad görün kapını. Abi dersin, doğrudan beni atlayıp şöyle. Dedemin görü hakkı burada kalmak hatalıdır. Getdi mi? Bahaz, bunun kimine bahaz, bakın. Babeşçim giyinip geleceğiz. Ama sana bu yakışı değil. Geçen defa D'Artagnan kim giyinip geldi? Ay qarpız baş. Ay qarpız baş. Niyə yanıma gəlmirsən? Qara dedə, deyirsən oğlum. Başım boşdur həmişə kimi. Qəbrimin üstünə gəlmirsən, onu deyirəm. Ay dedə, sən qəbrim var ki, üstünə də gəlir. Sözümü kəsmə, gör nə deyirəm. Bilirəm vəziyyətin pisdir. Amma səni bu yamadan çıxardacam. Gedirsən kəndə, xəzinəni... Hazineni. Salam Hatem müəllim. Salam. Bunu sizə göndəriblər. Kim göndərib? Göndərən adam dedi ki, özünüz biləcəksiniz. Hə, yaxşı, yaxşı, evə baxma, süper. Səlim mənim, çox sağ olun. Mesaj aldın? Mesajı yox, təkcə toyuq aldım. Mesaj da var idi. Mesaj elə ləvəngədə də. Bax, fikirləş, toyuğun başına gələn sənə də başına gələ bilər. Yəni, deyirsən, mənə də toyuq kimi qızardarsınız. Ətəm, deyəm, heç deputat olanda bu qədər pay almırdı. Bu işlərin axırı necə olacaq? Belə geçsə elə toyuq kimi. Qızartma. Yoo, çıxırtma. İmkan verin, mən fikirləşim, görüm, nəyin eləyirəm. Hafıla, ən yaxşısı tabakat. Onu ortadan belə bölürsə, özlə, içinə də işinə doldurmaq lazımdır. Hə, mama? Düz deyir, tabaka yaxşıdır. Bəli. Toğ kebabı da pis deyil, amma axır vaxtlar köllümə ağət kebabı düşüb. Az qalıb, o duracaq. Siz imkan verin, mən bir çarə tapım, sonrasına baxarıq. Tapdın, papula. Ən yaxşısı Çin işgəncəsidir. Damcı-damcı başıva suyu tökünlər, səsin çıxmar. Zümrə, sən dediyin görüb, bu doğum evində səhv düşməyib. Çarə istəyirsən, uşaq səncə çarə tapır da. Başın işlədir, çox sağ olun da. Ayo, səhv düşməyib. Amma genlərin hamısını səndən götürüb. Babamın qəbri üçün həmişə çalışırsın məndə səhv axtarmağa. Baba? Hə. Nə oldu? Tanıma düşdü. Gecə dədəmi yuxuda görmüşəm, babanı. Bəlkə bu nəyəsə işarədir, nəyinsə əlamətidir. Gələcəm o falçının yanına, görüm bu nə məsələdir.
Yine sen? Niye gelmişsin? Nerede o? Kül. Kül? Ne kül? Dedemin külü. Dedeme ne olur ki onun külü? İldırım vurmuştu da kişini. Özü de iki defa. İki defa niye? Bir defa ildırım vurup koyun otarında. Durup kaçanda da bir defa vurup olup iki defa da. İndi dedevi istiyorsan ki üçüncü defa gene ildırım vursun. Yok. Bilirsiniz ne derdi? Bu kişi evvela tez benim yuxuma girip yuxuma aram katardı. İndi arada bir girir yuxuma. Yuxuma maraq katır. Geldim görün bu ne meseledi. Bu çok çetin meseledi. Ahır vaxtlar lotereyada yaman uduzuram. Ona göre de özüm olan inamım itib. Ama biz şey fikirleşerik. Gel onu bana. Buyurun. Sağ sağ ol. Külbaşı var. Külbaşı var. Gelir. Külbaşı var. Atın gelen kimi? Ne sözün var deyə ona. Yaxşı. Ruhun burada çox qalması ziyandır. Bildim. Külbaşı var. Bir de bura kurort zonası zat deyir ki. Külbaşı var. Gelir. Külbaşı var. Külbaşı var. Qatam sensen. Ha ay dede. Niye yanıma gelmişsin? İyi ay dede, yanına gelmek vaxtıdır. Böyle narahatsızsa çiçek WhatsApp'a. Ne danışırsan aya? Ne WhatsApp'a? Gör sana ne deyirəm. O vaxt Nemetserle vuruşanda... İyi ay dede, onu demişsin de ay dede. Gör ben ne deyirəm. Kətdə deyirlər ki, sen xəzinə gizlətmişsin. Haradadır o xəzinə? Deməklə ki, tapmışsın. Birinci dəfə komaya düşəndə... Biləndə ki, siz o xəzinənin üstündə bir-birinizi didirsiniz. Dedim, aya, mən öldüm, bunları gördüm. Amma sən mənim sevimli oğlumsan, sənə deyəcəyəm. Ay dədə, məndən başqa sənin oğlun var. Dedim ki, sənə nemetslərlə vuruşanda, metsestri ilə... Kətdə bizim evin yanında quyu var. Dədə, quyudadır xəzinə. Yox. Bilirəm, o quyunu sökmək istəyirsiniz. Amma yadında saxla, bizim kənddəki evin ən qiymətli tikisi o quyudur. İyi, dedi, o nəyə oldu qiymətli? Xəzinə hardan deyirəm? Yenə sözümü kəsirsən. Çi. Hə. Çi. Çingiz xan, çildaq, çili sözü. Dədə, çi. Dədə, pasos evi, çi. Dədə, qaz ver, dədə. Çi, çi, çi. Qoca Çinar, bilirdi qoca Çinar, bilirdi mənim sirrimi. Papula, bu boyda yol gedirik, dəqiq Çinarın altında da xəzinə. Əbala, da baban o boyda axsaqqal kişi, boş-boşuna o dünyadan bura gəlməzdik. O da var da. Papula, xəzinəni tapan kimi iPhone alırıq. Yes! Oh, görürsən bu kənddə internet normal olur. Mən serialına baxmalıyam yeni bölümə. Olur, bu kətdə hər şey olur. Babayım, Hürrəmin ordusu bizi tutub. Cətlər, birazdan nəticə verəcək. Babək əhatə dairəsindən kənardadır. Cəhd elə mühasirəni özün yar. Mən sənlə zarafat eləmirəm, Hətəm. Sənin məşğulun məndədir. O mənə... Hər şeyi danışdı. Hər şeyi? Belə görürəm ki, mən sənə barədə elə çox şey bilmirəm. Elə eləmə günən ki, növbəti dəfə başqa doğmağın sesini işitəsəm. Kim idi? Əşi, boş şeydi. Məni kiraya çəkmək istəyirlər. Babək rolda. Razılıq vermirəm. Bunlar da elə hər gün zəng eləyirlər. Mən burada əziyyət çəkirəm. Bunlar orada
kino çəkmək istəyir. Hatım, sən nə danışırsan? Türk serialı olsa mütləq icazə ver, get çəkil, eşitdin? O barədə fikirləşərəm. Amma gəsən kinodur ya, Babək. Salam reis. Nə var, nə yox? Tanımadınız məni? Hətəm Hətəm Bəyli. Sizin deputatınız keçmiş. Hələlik keçmiş. Elə kəndimizin yolunu soruşmaq üçün dayandım. Oo, Hətəm müəllim. Bir dəqiqə. Hə, hə. Hə, indi tanıdım. Tanıdım, tanıdım. Hə. Kartec haradadır? Nə əcəb tək gəlmişsin? Həki, mən sadə adamam, öz kəndimə gedirəm. Nə yoldaşımla, oğlumla. Oğlunuz? Bəli, mən onun oğluyam. O mənim mamamdır, o da onun yoldaşıdır. Neçə yaşı var oğlunuzun? Yökə kişidir. 15 gün 35 olacaq. Papa ilə iPhone alacaq məcək. Nə papıla? Zarabat çıldı. Nə gözəl, nə gözəl. Yaxşıdır da, elə yubileyi də əskərlikdə qeyd eləyərsən. Bəli, nə? Əskərlik? Ata! Məsəl, məsəl, İsmail! Ata! Ata, canı aşağı! Ata, canı! İsmail! Yaxşı, qorda o! Təhriləki oğlun əskərə gildi. Gəl, oturma şimdi, gəl, oturma şimdi. İsmail! Qurtulma şuna, bəhsin. Qaraçılıq eləməyin. Vətən məni yetişdirib bu illərə yolladı. Sən axı necə? Öz əlinlə uşağı bıraxdın, getdi. Albik olsaydı, heç o belə eləməzdi. Ona görə mənə çox söz gəlirdi. Qoy geçsin, əskərliyin çəksin. Obri deputatların uşağı nətər, bu da elə. Az deputat uşağı əskər gedir ki? Nə idi onun adı? Qoy deyirəm, nə idi onun adı? Nə idi adı? Qoy deyirəm, nə idi adı? Qıvrımbaşın nə idi adı? Qıvrımbaşın nə idi adı? Qıvrımbaşın nə idi adı? Ezi Seycan, seçmədilər onu. Doğrudan. Baş oğlu. Ha? Bir bərbat görür. Eşdirəm. O mənim dədəmin evi haradadır buralarda. Aaa! Hətən? Sənsən? Hə, mənəm. Sən neçə il kəndin deputatı olmuşsan? İndi dədənin evini tanımırsan sən? Bir deputat olduğun müddətdə bir gəlib maraqlanaydın da bu kəndinə. Asaqqal. Vay, vay. Hətən bəlli? Kənd dəyişib, böyüyüb. Dədəmin evini tapa bilmirəm. Hə, tanımadın məni? Yox. Türüdüm eləməm də. Dörd dəfə mindirdin məni karusölə, yerləndirdin nə oyan bu yana. Beşinci dəfə olsaydı tanıyardım. İndi məndən dədəsi evini soruşur. Vay, Həsən, doğulduğunu evdə tanımırsın. Kənd dəyişib, dərə mən görən kənd döyüləyib bura. Çox qalacaq bu kənddə. Azərimiz kənddə yaşamamışsan, nə oldu indi kəndi bəyənmədin, dürən düşmüşsən, nə qatardın? O çoxdan olub. Qatır sən kəndinə gözəldir. Əşəsəs gözəllik görürsən. Bax. 30 ildir bu çuxur buradadır. Necəsən, ay çuxur? Qadan alım sənin, ay çuxur. Nə yaman böyümüsən. Amma heç dəyişməmsən. Bir azca dərinləşmişsən. Mən də böyümüşəm, ay çuxur. Sümbülə, uşaq vaxtı o qədər bu çuxura düşmüşəm. Sümbülə,
Sümbülə! Ətən müəllim, axşamınız xeyir olsun. Kimsən sən, nə varsan burada? İşıqlığa çıxasız Ətən müəllim. Daha doğrusu, işıqsızlığa. Borcun var? Yoo, evdə elə belə oturmuşdum, dedim bir-iki nəfərin işıqını kəsim. İndiyə qaldı işıq kəsmək. 20-lik də hardaydın, indi gəlib kəsirsən. Eyb yoxdur, biraz keçər gəlib özün bağlayarsan mənim işıqımı. Akşamlar soyuq olur ha bura. Odunumuz var, dünən qazımızı da kəsiblər. Gecəniz xeyir ay müəllim. Sağ ol. Düş görüm ha maşın. Gəl ışığa görüm. Işığa gəl. Tərpənmə. Əllər yuxarı. Oğrusan əsən. Yox. Adın nədir? Həttəm. Hansı Həttəm, hə? Bu İbn Yəşi Həttəm. Bu heç vaxt olanmaz. Sən televizorda baxmırsan. Həttəm həm də parlamentdə yatan Həttəm sizin deputatınız. Tanıdın indi. Televizor var ki, var ya göstərmir. Sən belə elə. Bizim Həttəmin sol budunda, arxa tərəfdə. Halı var gül şəklində. Göstər inanım. İndi onu sənə nətər sübut eləyim mən? Tez ol göstər asla. Yaxşı, yaxşı da göstərir bu. Gördür indi. Ooo, Həttəm müəllim. Üzümü görəm. Narahat olmaya duz idi. 3-4 günə sağalacaq. Sən kimsən? Tanımadım mənəm də Qabil. Qohum. Gəlmişdim kabinetimə. Bir qız da oturmuşdu orada katibə mini yufqanı belə bütün günü bəzənirdi. Salam. Mənəm Qabil. Əm oğlu. Salam Ətən mənim, Qabil. Qohum. Hay Ətən mənim. Qabil əmi, ata tərəfdən qoğum. Bağban, evə baxan. Söz vermişdiniz, bir iş tapacaqsınız. Siz də başa düşmək olur da, deputat adamsınız. Gəlib gedən olur xahişə minnətə. Amma çox sağ olun ki, axır bir iş tapdınız. Nəsər? Tapdın da iş. Mən? Hə. Sən işə düzəltmişəm. Bəli. Sonra da məni bəyənmirlər. İşləyirsəm indi bana. Bəli, işləyirəm. Razısan işinə. Çox razıyam. Bəs burada nə gəzirsən? Elə burada işləyirəm də. Bağbanam, evə baxam. Bax, bax, yaxşı edirsin. Ay Həttəm müəllim, bu 8 ildə məndə bir dənə sual yaranıb. Nə sual? Maaşımı nə vaxt verəsən? Maaş? Hə. Qabil, bu həyətdə... Nar, əncir, üzüm. Bəli, var. Orada xartut var. Orada nar var, əncir var, üzüm var. Var. Onların meyvələrindən yeyirsən mi? Yeyirəm. Bəs maaşını yenirsən? Onlar öz yerində. Maaşımı nə vaxt verəsən? Bilirsən, Qabil, mənim indi... Mən sənin o qarnımın ağrısını bilirəm. Ağrısını bilirsən? Bilirəm. Onda da görüm, tuvalet həmən yerindədir. O da çıxan kimi sağa. Qoy, burada deyim. Oy.
Bunun sağı solu haraydı? Ay Kabir, bura tuvalet yeri değil. Oy oy, bunu eve yakın yerde düzeltti ha. Ay Kabir. Hətən, görürəm çox rahatlanmısan, ha? Yox, rahatlaşmamışam, hələ hazırlaşırdım. Amma yoldaşım çox narahatdır. Hətən, onlar mənim koftamdan giyiblər, öz ürçüdə. Mən necə yaşayacağım? Həyə, bırax məni, bırax məni! Sümbülə. Mən öləcəm. Sümbülə, dədəmin görü haqqı səni qutaracam, narahat olma, Sümbülə. Sümbülə. Deyirəm, tutaracağım seni, narahat olma. Kabir, tuvalete koymana kağıt sapmadın, bu şekiller aparıp yıkmışsan oraya. Hatta nakarın bir de o işe yaradı o. Sağ ol, üzüne olsun. Kabir, yakışıyor dönüştü. Bizim katta, bu hayatta bir kollu budaklı çınar ağacımız vardı. Ne oldu çınar ağacı? Kestirdiği yerine bu tuvaleti titirdi. O boyda çınarı kesip orada tuvalet dikerler diyorum. Hatta nakarın yaşı özünden büyüdü, hem de iyi vermeye başlamıştı. Kabir, da oradan Gülçay yegelesi döndü ki. O tuvaletin yeri gazlandı, sen oradaydın. O çınarın dibinden bir şey çıkmadı ki yerinden. Çıktı, niye çıkmadı? Ne çıktı? Taş, kum, cin. Ay yukarı her şey çıkmadı ki. Çıktı. Ne? Bu torpaktan bir tane deptat çıktı, o da hiçbir işe yaramadı. Ne yakış Kabir, yakış koy yere şimdi. Macunlar öldü. Bura bomboşdu, heç nə yoxdur burada, nə tər kəndli bunlar. Bunlar burada nə tər yaşayırlar, biraz qalsam acından ölərəm mən burada. Hər tərəfimdə quruyub. Ay ətənməli, da hər tərəf quruyar da. İndi ilin elə vaxtıdır ki, ağac quruyub, bostan quruyub, iş yox, pul yox, adam belə yaşamaq istəmir. Yaxşı da, mən burada deyirəm acından öləm, sən başlamışsan, pul yox, iş yox, yek oğlansan, nə olub Qoy bir şey tapaq yek, başımız işləsin də. Maaşımı nə vaxt verəsin? Bu maaş olsaydı yiyə bitərdik də özüm üstündə. Sən 6 aylıqsan, geç sizən bəxsin də. Sənin dırdırın bir tərəfindən, öz qarnımın da gürültüsü bir tərəfindən. Elə bir eləcə Seyidcan şehir deyir. Həmin bu kəndə gələndə məni peşman eləyirsiniz, nəsiniz? Salam. Salam, salam. Bunu sizə göndərirlər. Kim göndərir? Göndərən adam dedi ki, özünüz biləcəksiniz. Hədi, çıx bara, çıx bara, çıx bara, tez, tez, tez. Bunun başı çatmır ki. Haraldı bu? Nə bilim, bu qıraqdan. Mənim belə seçicim yoxdur. Heç belələri mənə səs verməsə yaxşıdır. Elə bir post göndəriblər. Görürsən, mən işləyəndə elə belə işləməmişəm. Xətir ölmək qazanmışam. İşləməyəndə də payımı göndərirlər. Vay ətən məlum, bir tükə də mənə verdim. Üzr istəyirəm. Vertolyotum orada qalıb. Sən bu qoşunlərini al. Çək. Ayətən məlum olma, bak bir şişdə mənə versin. Bu elə bir porsdur da. Nətərdir? Əhladır. Bəli. Kəvablar çatdı. Kəvablar çatdı. Sağ ol, Səlim, qiymətləndirirəm.
Dostlar günlə tanınar. Bilirsən də kebablardakı mesaj nədir? Mesajı başa düşmədim nə idi? Doğru vaxtında çatdırmasam, səni də doğrayıb tikə-tikə lülə antrikot edəcəyəm. Bax, fikirləş. Tikənin yerində sənin də tikən ola bilər. İki günün qalıb. Ayətən müəllim, deyirəm bu kebablar o Çınar kafesindəki kebablardan daxtı deyək. Çınar kafesi? Haradadır o kafe? Kəndin ayağında. Hə, dur gedək ora. Ay, deyirəm bu kebab ondan daxtıdır, bu deyir dur gedək ora. Hə, deyirəm dur tez özümüzü çatdıraq Çınar kafesində. Gəl, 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 gəl. Qabir, buradır. Ha, buradır, buradır. Hə. Salam əleyküm, oyuncu aparsın. Sağ ol, axsan. Salam əleyküm. Elvan, necəsən? Salam əleyküm. Salam əleyküm, oyuncu aparsın. Salam əleyküm. Salam. Hə, ne edirsiniz? İstirahat edirsiniz, yaxşı edirsiniz. Oynayın, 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 oynayın. Oynamışsınız, oynayın da. Haa, kesin. Haa, saqqal. Sən mənim yanımdasan. Haa, 20 yıl bundan qabaq, nə tərsən, yaxşı qalmışsan. Məllim, deyəsən dəli olmuşsan, ha? Yox, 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 mən yallı oynayıram. Siz də yallı oynayın. Yallı birlik deməkdir, yallı mübarizə deməkdir. Nə oturmuşsunuz, qalqın ayağa, yallı gedək, bir qırışığınız açılsın. Boş bekar, nə dayanmışsınız? Ay, məllim, kefimizdən boş bekar oturmamışıq. İş yox, güc yox. Hamısı sənin ucubatından. Yaxşı, yaxşı. Hanı sənin söz verdiyin iş yerlə, hanı? Hə, nə çox diş yeri, Rusiyada. Gedin işləyin, körənizi qazanın, de? Hanı o çəkdirdiyin asfalt yollar. Bəlkə göynən çəkdirimsən, bu cəmatın xəbəri yox. Pisdir bu təbiətin qoynunda belə azad, firavan, gözəl yaşamaq. Neyin üzrə asfaltı? 15 kilometr o tərəfdə asfalt var da, istəyirsən, get, bax asfaltı. Bir əlimdəki qabara bax, zülümdən çörək qazanırıq, hə? Rəhmətliyin olma, həm də əlim qabardı da, qol çəkməkdən, peçat vurmaqdan. Heç görmən giləylənirəm. Hə, Sürəttin kişi düz deyir də, Hətəm, mən maaşımı nə vaxt verəsin? Qabir, başlama. Mən Hətəm, Hətəm bəyli, sizin qarşınızda söz verirəm. Hə, 20 ildə elə söz verir səni. Qabir, mən doğma kəndimi inkişaf elətdirəcəm. Burada turizm mərkəzi yaradacam. Turistlər axın edəcək bura. Bu da pul deməkdir, yaxşı yaşayış deməkdir, yaxşı firavanlıq deməkdir. Mən böyük restoranlar titirəcəm, burada yollar çəkdirəcəm. Mollar düzüləcək yan-yana. Ay, məllim, özümüzün kəndimizin iki dənə mollası var, bəs eləyir. Ay, molla demirəm, mol deyirəm. Bax, mən sizi bu sınıq, salxa, hisli, bastı, çınar çayxananızı söküb bunun yerində böyük, işıqlı, abadlı bir çınar mol titirmək istəyirəm. Məllim, bura çınar deyir axı. Çinarədir. Bura nədir? Çinarə. Çinarədir? Bəli. Qabil, dur, bura çinarədir, dur gedək. Siz bax, biləcə davam edin, oturun, oynayın, istirahat edin, gəl, getdik, bura çinardır. Bu havalı da, o, nə o deyilədir? Yeməyə sevgi ilə yanaşmaq lazımdır. Qazın üstünə qoymaq kifayət edir. Master Chef Türkiyə baxmırsınız? Yox. Oydu. Yeməyə ürək qoymaq lazımdır. Onda yemək daqda olur. Nə çox danarsan, Naz? Nə danışıram ki? Düz deyirəm də. Yeməyə qayğı ilə yanaşmaq lazımdır. Bilmirsən, öyrən. Mən yemək pişirməyi çox yaxşı bacarım. Özüm də 7 bacının bir qərdəşi olmuşam. Qayğanağımdan zəhərlənməsə edirlər. İndi əməlli başda aşbaz idim. Görürəm, necə iş bacarırsınız. Şəkər buraya bir naxış da vura bilmirsiniz. Biraz sıx eləyən, çox aralı eləyirsiniz. Qıraqlarında yaxşı bitməmişsiniz. Kəndə gəldim. Bir ağ bir çək qucaqladı məni görəcək. O ağladı. Bir ana tək? Seçici tək. Dedi, kaş ki öləydim mən. Məllim, niyə seçilmədin sən? Həqi? Hə, iki ağ bir çək sağlıqla. Həyətin meyvəsindəndir bu. 70 dərəcə deyə. Kün nədəm sən? Məllim, bu yaq kafedə o niyə ayaqı belə döşəməyə vurur? Heç. Qabil, sənə bir sirr açım.
Bu kənddə mənim ən əziz qohumum sənsən. Çox. Ona görə də bu neçil də səni sınayıb sənə maaş verməmişəm. Düzü, mən bu kənddə xəzinə axtarıram. Hə, mənə bir ehtibarın köməkçi lazımdır. Eyləsən köməklə, oradan payını vereyim. Sən də məndən maaş istəmə. Yaxşı, bax, xəzinənin yerini kim deyib? Deməyənə dədəm deyib, elə çinar. Çinar dedi, dalın gətirə bilmədi. Kafeyə də ona görə getmiş. Hə, ona görə də çinar adında nə varsa baxmalıyıq. Kafedirsə, axtarmalıyıq. Çinar ağacıdırsa, kökündən çıxarıb ora baxmalıyıq. Neçə faiz? Bir. Yox. İki. Əş, yox. Üç. Yox, ya, başım buraq. Dörd. Yox, yox. Pənco. Pənco. Pənco, pənco da. İşin düzəldi deyəsən, gülürsən. Mən 20 ilin deputatıyam, bey. Məni niyə fitə basırsınız? Sizə nə eləməliydim? Yaxşı, onda gələ mən axtarım, tapım, görüm. Nə var Çinar adında kətdə, köhnədən qalan? Baxdı. Onda gərək bir siyahı tutum, ey. Deyirəm, içək bunu xəzinəmizin sağlığına. Xəzinəmizin yox, xəzinəmin. İçirsən öz 5%-nin sağlığına iç. Yaxşı. Yatanda nə olar? Siz yatmırsınız evinizdə, hə? Mən də oranı öz evim hesab edirəm də. Berlinin düz ortasında gördüm hər tərəfim almanlarla. Qışqırdım hendi ho. Əlimdə də silah yox. Tuttum bunları, dedim, niyə gəlib mənə səs vermədiniz? Adil hırdız müşahidəçik. Başladım bunları döyməyə. Vurdum onlara yıxdım, bunu bura yıxdım. Tuttum yaxasından ki, niyə mənə səs vermədiniz? Apardılar məni. Ay, ətən məlim. Parlamentə. Ay, ətən məlim. Ha. Sən canım, yaxşısansın. Ha. Sən də görürsən bunu? Nəyi? Dədəmi. Yox. Sən çox işmişsən. Bu böyədə kişini görmürsən. Dədə, vur. Sümbülə, səni qaytaracaq, sənin Ali Pekin özüm olacaq. Qərar qəbul olundu. Bırax, bırax qolma! Neymişsən? Neymişsən sən? O mənim rəngim deyil axı! Sən desən, mənə yaxşı tanımırsan mənə. Yaxşı işbirəm, bir də denər. Sümbülənin səsini işitmək istəyirsən, hə? Atəm, atəm, qurban olum, qurban olum, haqdırsan. Gəl, məni buradan apar. Bu diktorun səsi məni dəli elədi. Hələ mən futbol demirəm, oynayana bilmirlər. Narahat olma, hamısını düzəldəcəm. Atəm, qurban olum, mən sənə inanıram. İlk seçkin günümüzdəki kimi inanıram. Sümbülə, sən heç o vaxta mənə səs verməmişdin, ha? Atəm! Narahat olma, dədəmin görə haqqı qutaracam səni, deyirəm. Xəzinəni tap, tez ol, beynirsən elə. Xəzinə? Məllim, deyirəm, bəlkə dədən heç çinar demək istəmirdi. Əki, çinar dedi də. Yox, bəs. Nə demək istəyirmiş? O, ci dedin, ha. Bəlkə çinardı, çincardı, cindardı. Hüseyin, qəridə. Hüseyin.
Yox bir Çelyabinski, ağlına gələn danışmadı. Düzdür, dedəm axır baxlar bəzi sözləri al dəyişik deyirdi. Ən çox da Babəklə beyrəyi dəyişik salanda əsəbləşirdim ne mən? Məllim, deyirəm bəlkə çınar ağacının altın demirdi, böğrün deyirdi, sağın deyirdi, solun deyirdi, üstü... Yox, bir iki idi. Əsəbləşməyi məllim, içi də ola bilərdi, o çoğuşun içi. Aydınlaşdırmaq lazımdır. Mən aydınlaşdırmaq zat bilmirəm, mənimki konkretdir, ya hə, ya yox. Lehinə, əleyhinə, fükür, qərar qəbul olundu. Nə qərar? Mən qərar dedim. Niyə dedim? Nə bilim, məllim sizə istirahat lazım. Yox, elə bu dəqiqə gedirəm sanatoriyaya. Sanatoriya? Kəndin çınar sanatoriyası. Dədən tez-tez orada müalicə alır, deyə. Gəl, Həsən müəllim, gəl. Ay, qabi. Ayaq kələyim kəsildi, bu sanatoriya haradadır? Sayın o tərəfində. Bəs o yüzden keçmə, körpü zad yoxdur. Mən səndən soruşmalıyam, ya hanı körpü? Demişdim deputat seçilim, körpü tikəcəm. Seçmədiniz de, bu dəfə seçilsəm körpü də olacaqdır. O getdiyimiz yer buradır. Bura kanalizasiyadır, hanı körpü? Körpü hanı? Variantin yoxdur, keçə orada. Var. Hanı? O deyə orada. Zamanat gördü səndən bir haray çıxmır, özləri atışdırlar, körpü tikdilər. Adını da qoydular, Hətəm körpü. Sağ olsun, görürsən. Cəmaat məni yaşadır, mənim seçicilərim, mənim qədrimi bilir. Sən kimi diyor, geri görürüm, mənim bir çörək yemişdi. Burnumuzdan gəldi. Nə tər rüyəm açılıbsa doğma yerlərdə. Ayağımın ağrısı da yadımdan çıxı. Sən görək. Gəldim. Ne? Çomak için körpü budur. Hadi atıştılar, özleri de tiktiler, işlediler. Ne etmişsin, hem öhkəmdir, hem sərfəlidir, hem de etibarlı. Görürsen ne kadar iş yeri var burada, cam atıştı yitə burada. Her söz işlemişsiniz. Gidin özünüzü çatdırın ona. Çınar sanatoriyası məlim. Kabil, bu çulmuş dağılmış yeri mənim nəyə getmişsin? Bunlar kimdir? Bunlar müalicə alanlardır da. Burak diyeti çıxı sanatoriyadır. Bəzi adamlar bura pis baxırdı. Ay məllim, buranın vaxtları olub. İndi diyeti çıxı sanatoriya, olub kredi çıxı sanatoriya. Bak. Görün bunlar nə günah sahib olub. Kabil, burada qızılın izi tozu yoxdur. Sənin siyahında bax gör ayrı çınar var. Var. Ay, burada nə yiyirsiniz əzizim? Ağacdan nə tapırıq, onu da yeyirik də. Boğuldum, öldüm, gəl, gəl. Nə tərkətdə bura, tozun torpağın içində öldüm. Laf qəşək, seçilmişdin də deputat, neynirdin, düzəltdirəydin də. Az danış, bir çay dəmlə. Gələm də bu boyda kətdə. Qabi. Qabi! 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 Nədir Qabi? Mən bilirəm, xəzinə axtarırsınız. Hətə, bu xəzinə haqqındardan bilirəm. Sən ümumiyyətlə kimsən? Mənə bu xəzinə məsələsində üçüncü adam lazım deyil. Sən, Hətəm, bu dönəri görəndə bilirəm ki, razılaşmamaq variantım qalmayacaq. Hər bu toyuq dönərini yiyəndə başa düşürəm ki, nəsə, sosunu çox eləmişəm. İndi dönərdə mənə vermirsən, vermə. Amma bu xəzinə tapanda bu faiz söhbətini həll edək də. Yaxşı. 60-ın 30-san. Bu 100 eləmir axı. Onda 55-in 35-ə. Yenə düz gəlmədə axı. 55-in 35-ə, 90 eləkdə odur. 60-ın 40-ə. Ancaq 60-dan çox sözə verən deyirəm. Bu şərtə razıyıq, amma bizim çınarımız qalmıyıb, çınar putarıb. Yox, qalıb. Hansı? Çınar baba. O durur hələ. Nəmə elə baxırsınız, elə bir çınar kişini mən öldürmüşəm.
İndi necə eləyək, hətəm? Xəzinə hardadır? Bəlkə qəbrin içindədir? Əşi, yox, nə qəbrin içindədir? Mən bu kişini tanıyıram. Bu özü ilə ancaq kəfən aparıb, o da atasından qalma kəfən idi. Əs-salamun əleyküm. Əleyküm salam. Allah rəhmət eləsin. Sağ ol. Öləniniz var? Axşam yürüyürük. Əşi, yox, yoxdur, yoxdur. Əşi, bilmək olmaz elə. Burlasan sən. Əstəğfirullah. Hadi, molla nətər olur? Çox çalmırsan. Oxu gör bu Çinar kişi nə vaxt rəhmətə gedib. Bu kişi çox hörmətli kişi olub. Bu kişi öləndə kətdə toy bayramı idi. Bilirsən niyə? Çünki sənin dədən ilk dəfə idi ki, kətdə qonaqlıq verirdi. Mənim dədəm yeyib-içən kişi olub. Mən doğru deyildi. Bircə bu kişi yox idi. Yaxşıca yeyib-içirdik. Birdən xəbər çatdı ki, bəs deməzsənmi? Çinar kişi ölüb. Mən də təsbihimi götürdüm, gəldim hadisə yerinə. Onda belə çıxı ki... Çinar kişi sənin dədəndən qabaq ölüb. Bunda xəzinə yoxdur. Dəqiq. Hədi, dəqiq. Onda belə çıxı ki, dəqiq də lap. İstəyirsən, dədəmi külünandı ki. Deyirəm ki, dəqiq, sonuncu Çinar. Buradadır, yoxsa başqa variant var? Qoy, soruşum görüm. Başqa variant var? Başqa variant var? Aparın bunları. Bir iki variant fikirləşin. Bir dəqiqə. Var, Çinar var. Mən lazımam. Axşama ayıq o, bəlkə lazım aldın. Əşi, bəri başdan beh verə çıxılmasa, axşama bir ayrı iş tutmayayım da. Hətəm, 8 illik maaşımı vermədin, halal eləmirəm. Amma sənin bağında meyvələr yemişəm, onun halallığını ver. Meyvə də qurban sənə bağlar da, bağım da. Verəcəm də, o maaşını da verəcəm. Göz biraz. Hətəm, neyini, o hətəm? Dedim, biraz vaxt ver, fikirləşim, görüm neyirəm də, borcunu qaytarım. Hətəm, sənin əziz yaxınların məndədir. İndi də bu bedbaxt. Tapdım. Nəyi tapdım? Tapdım, Çinar. Neyini? Mən kimi baş aşağı dayanır. Ora baxın. Çinar. Açar. Ne açardı o? Zizdəmin açar. Zizdəmin? Ne zizdəmin? Xəzinəni tapdıq Səlim, xəzinə oradadır. Xəzinə? Səlim ya. Qoy görüm. İşi qardır. Tapdım buradadır. Yandırıram indi. Gəl. Ətəm qayıdır. Ətəm gəlir. Gəl, Səlim, gəl. Gördün, gedin təzədən təbacıq. Bax. 18-ci əsr dekorativ tətbiq sənət nümunələri. Müzeyə versən nə qədər pul edir. Bu da 19-cu əsrin sənət nümunələri. Nənəmin cehizləridir. Bunlar heç. Patefon! Gör kimlər oxuyub bunda indiyə qədər. Bax, çıraq, samavar. Səlim, sandıq, açardı əlimdə, Səlim. Gör də qurban olum, ay dədə. Tapdıq. Dur, qabaq, qabaqdan bir. Yaylıqlar. Okeyan radyo. Vaxtında çox defisit idi, qiymətli idi. İstəyirsən? Bununla xəzinəni qeyd edirik. Bilirsən, bu ne kirlikdir? Səlim! Bülcürü!
Atam, dolamısan məni. Atam, gizliyə qoymusan özvi. Atam, bu nə əngamədi? Atam, hanı xəzinə, hanı mənim pullarım? Asəlim. Atam, başqa nə variantın var? Asəlim. Sən özün demədin ki, xəzinəni tap, səndən işim olmayacaq. Mən də xəzinəni tapdım da, indi mənim nə günahım var ki, xəzinədən çıxan bunlardır. Sən axı kişi kimi söz verdin ki, xəzinəni tapsan, səndən işim olmayacaq. İndi mən nə eləyim, ay Səlim? Səlim, bəlkə ziyanını götürək. Heç olmasa böyrəyini çıxartaq. Ha, kresloda oturmaqdan mənim də böyrəyi qalıb bəyən. Mənim böyrəyi çoxdan stroydan çıxıb. Neylədi, kimə ay, lazımdı mən böyrəyi? Ay, dədə. Atam. Hə, Səlim, gördün də? Mənim dədəmlə, babamla, nəslimdən qalma ən qiymətli əşyalar bax, burada gördüklərindir. Ürəyin nə istəyir, verim sənə. Bax, bu saatı verim sənə, bax, bu saatı. Yox, saatım var. Bəcə çırağı verim, nə ötəksən işləyər. Çırağım da var. Bax, bir də bax, bu mücrü var ki, var ha. Bunun əvvəllər içində qiymətli şeylər olub, amma indi mən bəlkə o dədəmin külü olan o mücrünü köçürdüm. Bura, bir dənə bunu özümə saxlayıram, qalan rəyin nə istəyir? Götür, götür. Bir dənə də bax, bunu özümə götürürüm. Qalan rəyin nə istəyir, verim sənə. Bunda həm yaxşı xaş pişər, həm də yaxşı aş pişər. Doğru zaşı. Bu əhvalatın axırı nə oldu ya? Ağrı? Ay, başlayın, ne başlayın? Nesat, beşinci dəfə namizədliyimi irəli sürdüm, seçmədilər. Amma klientlərimdən bir 4-5 nəfər var. İndi də məni görəndə deputat deyirlər. Belə. Gediş haqqım nə qədər elədi? 6 manat 20 qəpik yazıb, amma sən yaxşı oğlansan, bir 10 manat ver, bəs eləyər. 10 manat? Beş, altı manat, bu da 20 qəpik. Sən kimlər deputat seçilməsə yaxşı. Deputat. Haram olsun, hə, o boy buxunsa. Bir saat bunu nağıl danışırıq, bunu verdiyib, buna baxayım. Hay, bu nə işli düşdü mana, seçkilərdə bişdi mana, deputatlığın ləzzətini mən belə bilməmişdim. Asaqqal, taksi boşdur. Boşdur, boşdur, otur. Hara gedirik, bac oğlu? Asaqqal, zəhmət olmasa, Tofiq Bəxan adından Respublika səhv. Bam, bara, bam, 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 baram, bam, bam, bara, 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 bam, bam. Orada yerə futbol var. Həyə, futbol qabaqlar idi, indiçilər futbol oynayır ki. Dayanın taksi sürməyinə baxmayın, mən özüm əvvəllər futbolist olmuşam. O Vaqif Cavadov var idi, Avropadan birəri getdi, gəzdi, gəldi. Bax, ona top oynamağı mən öyrətmişəm. Bac oğlu, ayamın tanış gəldin mə. Qabaqlar futbolcad oynamamışsan? Bəli. Görürüm, tanış gəldin mə. Günəkdə.